kalbasa sosis məlumatlarla donuz əti qatılmadan həmin məhsulları istehsalı olub mümkündür və olacaqdır. Nəyə görə? Donuz əti kalbasada funksiyası yalnız ona yumuşaqlıq tam verməkdir. Mümkündür həmin kalbasanın donuz ətinin yerinə, o yəni şpik deyirik biz, şpikin yerinə malın, qara malın, iri buncu heyvanın iç peyni, inək südü, yəni yumuşaldıcı fəaliyyət, sürüşkənlik, sürüşkənlik yatmanın üçün deyir. Ondan başqa da ki, və mən yenə dedim ki, kalbasa yalnız bizim müsəlman ölkələrində neçənci əsərlərdir, əsərlərdir istehsal olunur və istifadə olunur. Donuz əti qatılmadan. İran İslam Respublikasında, Türk Cumhuriyyətində, Ərəb ölkələrində heç birində donuz ətinə istifadə olunmur ki. Donuz əti ayrıca ona müəyyən tam verir. O da hər bir millətin özünü mentalitetinə uyğun olaraq. Kim istəyir donuz əti vurur, onu yumuşaqlıq yaratmaq üçün. Kim istəyir malın iç yağını vurur, süd vurur, yumuşaqlama gətirir. Mümkün SAP şirkətində istehsal olunan heç bir məhsula donuz əti vurulmur ki? Nəinki vurulmur, SAP şirkətinin ərazisində yerləşən saxlama ambarına hər hansı bir şirkət gətirir, müfəqqəti mal saxlamaq istəsə də müəssisənin həyatına daxil olmağa donuz mənşəli nəsə girə bilməz, ona icazə verilmir. Vurulan ədviyyatların hamısı əvvəlcədən istehsalda istifadə olunan bütün ədviyyatların hamısının tərkibi sertifikatı yoxlanır. Onun tərkibində nə var, nədən hazırlanır. Donuz mənşəli nəsə ola bilər, həmən ədviyyat, həmən komponent həmən dəqiqə müəssisədən kənarlaşdırır. Nəinki istifadə verilir. Bunu tam əminliklə, tam əmin ola bilərsiniz.